Şəkinin qızlardan ibarət futbol komandası növbəti mövsümü hazırlaşır. Komanda yeni mövsümdə Azərbaycan çempionatında 13 və 16 yaş qrupunda mübarizə aparacaq. Hazırda qızlar Şəki şəhər stadionunda məşqlərini davam etdirirlər. Ötən mövsüm komanda 16 yaş qrupunda play-off mərhələsinə yüksəlməyi bacarmışdı. Bu mövsüm isə əsas hədəf çempionluqdur. Qeyd edək ki, komandanın 200-ü milliyə cəlb olunub. 3 futbolçu isə seçmə komandalara namizəddir. Bir çox ideyalıq ki, çempionluq iddiası ilə biz artıq başlamışıq bu məşqlərə. İnşallah ki, biz finala çıxmaq istəyirik. Finalda Şəki komanda çıxış eləmək istəyirik.